Salam əziz dostlar. Mən sizə deməli Azərbaycanın da çox böyük bir fırıldaqçı şəbəkədən söhbət eləmək istəyirəm. Bax bu Rəşid Beypudovda yerləşən Aesthetic Lab adlanan bir də nə klinikadır. Bunlar neçə il qabaq VIP Style Aesthetic adı ilə qadınların nömrələrini bir-birindən alırlar. Onları aldadıb gətirirlər klinikalarına. Ay biz sizə e, nə bilim Gözəşləyəcəyik, biz sizi estetik müayinə eləyəcəyik. Siz bizim kampaniya düşmüşsüz və insanları dəvət eləyirlər. 5 ildir, belə 5 ildən çoxdur bu şəbəkə Azərbaycanda pırıldaqla məşğuldur. Qadınları dəvət eləyirlər, bir-birindən rəfiqələrinin nömrəsini alıb onları yığırlar. Dayanmadan bütün karantin dövrü bu şirkətlər mənə zəng eləyir. Aysel ham, siz bizde kampanya düşmüşsünüz, siz bizden ucuz e, ne bileyim pulsuz fon kazanmışsınız, deri kulluğu kazanmışsınız, el çekmeyebilirler. Onlara demişim ki sizi artık 102'ye şikayet edeceğim. Karantin dönemde insanları zenguru vurup onları teliye salırsınız. izi e, Nömrelerimizi icazesiz alıp zeyn vurursunuz. Ne ihtiyarınız var? Dövlet kurumu değilsiniz, dövlet strukturu değilsiniz, polis sistemi değilsiniz. Siz özel bir klinikasınız. Və bir belli deyil ki, kimin hansı məmurun klinikasısınız. Kim sizə bu qədər ixtiyar verib ki, qadınlardan bir-birinin nömrəsini alıb zəng vurursunuz. Gəlirsən şirkətə. Artıq neçənci dəfədir yoxlamışam. Yəni mən bir şeyi sınaqdan keçirmədən onun üzərinə getmirəm, onu ifşa etmirəm. Artıq neçənci dəfədir gəlirsən qarşında kosmetoloq, həkim deyilən bir qadın oturur. Yalandan sənə deyir ki, "A, sizin dərinizdə, deyəsən problem var. Sizin sinir probleminiz yoxdur. Sizin mədə probleminiz fırladır, fırladır, sonra səni çıxardır. Xəstə, dərisi e, problemli bir adam." Deyir ki, "Yox, biz sizə qulluq eləyə bilməyəcəyik. Bizim e, aparatlarımız yan eləyə bilər, əks effekt verir. Amma bizdə bu mallar var. Bunları sata bilərik sizə. Bizdə flan kampaniya var, flan qiymətə, flan xidmətləri var və belə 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 psixoloq olaraq qadınları təliyə salırlar, yamallarını satırlar, ya öz müştəriləri etmək. Hansı səh formada qadınları alqadırlar? Hansı e, məmurun şəbəkəsidir? Hansı biznesmenin şəbəkəsidir bilmirəm. Estetik, bips style eyni şəbəkədi gələndə soruşdum. Bir də bu Aesthetic Club Rəşid Mehbudov küçəsində Artıq 5 ildən çoxdur bu şirkət məni şəxsən bu yerə yığıb. Və xanımlara burdan demək istəyirəm ki, sizi çağırıb təliyyə salanda, sizdən qadınların nömrəsini alanda, ki, bir rəfiqənin, bir padurqanın, bir qohumun nömrəsini ver, eee, onu da bu kampaniya dəvət eləyək. Etməyin. İnsanların icazəsi olmadan nömrələrini verməyin. Bu şirkətlər bizi səhər tezliyindən gecəyə kimi narahat eləyir. Təsəvvür edəlim, mən nə həddə çatdırıblar. Mən 5 ildir bunların zənglərinə cavab verməkdən yorulmuşam. Də hər dəfə, artıq 3-cü dəfədir gəlirəm. 3-cü dəfə də aldaddılar. Fırıldaqçı bir şəbəkədir, xahiş edirəm araşdırılsın. İndi 102 xidmətinə də zəng vuracam. O qədər yorulmuşam ki, kimsə bahalı aparatura gətirib başa düşürsüz, işdə də bilmir ə, və kanımlardan çıxır əbəzini. İnsanları aldatmaqla cəliyə salmaqla müştəri eləmək istəyir. Prosedura cəlb eləmək istəyir. Çağırır e, bahalı-bahalı prosedurlara cəlb eləyir, aldadır. Aldadıb çağırır. Deyir ki, siz kampaniya düşmüsünüz, pulsuz bir sizə xidmət göstərəcəyik. Sonra o xidməti etmir, bir bəhanə gətirib ki, sizin probleminiz var, nə bilim, deyəsən dəriniz uyğun gəlmir, deyəsən sizin sinir probleminiz var falan, sizə pis təsir eləyir. Sonra başlayır onun psixoloqun üzərində işləməyə onu təliləyib onu müştəri seçir. Ona mallarını satır, ona xidmətini satır. Və bu şəkildə. İ, spasiba. Və bu şəkildə. Ona görə artıq bunu ictimaiyyətləşdirmək qərarına gəldim. Xanımlara bir dəfə deyirəm, xahiş edirəm sizdən bunları ifşa edin. Ifşa edin, bu aldanışa qapılmayın. Obur kədə hamı bizi aldadı bilməz. Allahın estetika klinikası da bizi aldadır. Bu dəfə dedim ki, əb yoxdur, bu qədər zəng vururlar. Gedim bəlkə mən yanılıram. Gedim bəlkə mən yanılıram. Gəldim yenə eyni eyni sözlər, eyni bəhanələr. Dədim ki, mən sizi bu dəfə ifşa eləyəcəm. Siz artıq e, deyil, siz dənəduzluqla məşgulsunuz. Siz burada yığılmışsınız hansısa məmurun e, klinikasıdır. Gətirib aparatları bə e, oturub bu qadınların canına. Əl çəkmir bizdən. Araşdırılsın. Bu şəbəkə araştırılsın, bu qırıldaqçı şəbəkə. Belə olmaz. Karantin dövründə insanlara zəhər vurub dəvət eləyib, gəlin sizə qulluq eləyəcəyik. Kim dayanır bunların arxasında? Kim kim bulara icazə verir? Bu qədər cəmaat bir də nə zibil atmağa çıxır üstük döyürlər. Karantin dövründə bu şirkət necə zəyin vurub dəvət eləyə bilər ki, gəlin sizin dəri qulluğunuzu biz həyata keçirdək, pulsuz. Aldadıq. Bu tellələrə düşməyin əzizlərim. Bu şirkətin, bu şirkətin, bu fırıldaqçı şirkətin axırına çıxacam. Araşdırıb tapacam bu kimin şirkətidir. Bu olara ucuzbaşa gəlməyəcək. Çünki 5 ildir bu şirkətə xəbərdarlıq eləyirəm ki, məni narahat eləməyin. Bu dəyərgə də 102 xidmətinə zəng vurub məlumat verəcəm. Burdan da xahiş edirəm, bu paylaşım mı, yayım mı, ictimaiyyətləşdirin, paylaşın. Qoy bu şirkət araşdırılsın. Qoy bu şirkət tapılsın, bunun arxasında kim dayanır? Kimdir və nə istəyir?